Yaşıl enerjiye keçid siyaseti. Ayın təqribən 22% çatdırılması nəzərdə tutulur. Güneş elektrik stansiyası bizə nə qazandıracaq? 110 milyon kub metr qaza qənaət ediləcək. Düzgün peşəni necə seçməli? Nə olur olsun, diplom olsun mərhələsi artıq geridə qalmışdır. Abituriyentlərə valideyn təzyiqləri. Universiteti bitirəndən sonra o ixtisasla işləmir. Şəhərin memarlığını pozan tikililər. Belə olmaz, onda şəhər ölər. Bakı tarixi yoxsa müasir şəhərdir? İçəri şəhər döndəriblər yeməkxana, restoranxana, kebabxana. Qapısı bağlı mədəniyyət evləri. Binanın bu vəziyyətdə olduğunu görüb ruhdan düşürlər. Kənd klubları sakinlərə niyə xidmət etmir? Öz vaxtımızda vacib mövzularla diqqətinizi efirimizə çəkəcəyik.